Bir gün bir kişi öz məhəlləsində tor eləmək istəyir dağın kənarında. Ətin iynizanı hiss edib aya gələr məhəlləyə. Gələndə kişi deyir, arvad tüfəngi gətir, atasıya mayını, arvad diyarı eləyirsən, ayı qırmızı kitaba tutur, düşüb hara atırsan onu. Deyir, onda bəs nə qarım? Deyir ki, zəh vur, Bakıdan bir dənə əhəlləşdiricidir, sirov çıxarsın. Deyir, düz deyirsən, zəh vurdular, bir dənə arıq, balaca bığlı, bir əlində tüfək, bir əlində də balaca bir itlə kişinin yanına gəldi. Gələn kimi deyir, evin yerisi kimdir? Deyir, mən ala bunları tut, ayağını deyir, ağaçlar. Bu çıxmaq istəyəndə ağaca, deyir, evin yerisi, deyir, kişi nə olur, deyən görürüm, bu tüfək nədir, bu it nədir? Deyir, hə, dayıdır, mən çıxacağım ağaca. Oradan deyir, ayını barmaqlayacağım. Ayı yerə yıxılan kimi iti buraxırsan, it gedib ayağın xayasından tutacaq, mən də gəlib o qəşəkcə ayını bağlayacağım. Deyir, yaxşı, bildim onu, bəs tüfəngi nə inirəm? Deyir, hə, işdi qəzadır, ayıdan qabaq deyir, mən düşsəm, iti atarsan.